Bakının Nərimanov ərazisində yerləşən Çinar Park Business Center, belə deyək, biznes mərkəzi. Hər biriniz ola bilsin ki, onun yanından keçərkən sadəcə olaraq baxmısınız, demişsiniz ki, ay Allah, ay dədə, ay nə bilim, nətər necə. Görəsən bu kimindir, bu nədir, bu necədir? İndi isə yaxın oturun. Sual yaranır. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi özünə deyən Əli Nağıyev. Hardan almışsan bu qədər imkanı, pulu, paranı? Hə? Şəhərin düz göbəyindən, mərkəzindən hardan aldın bu qədər pulu? Obyekt torpaq aldın və orada böyük bir bina və binalar inşa elədin. Rəqəmlər nə qədərdir? Yaxın oturun, dəyərlən vətənlər. Önceliklə deyim ki, bu videonun sonunda Azərbaycanda fəaliyyət göstərən, belə deyim, dostların sayəsində gedilən yola qədər çəkilib qoyuram. Yəni videonun sonunda yapışdırıb qoyacağam ora. Baxın necə gedilir ora və ora kimindir, nədir, necədir. Çinar Park Biznes Mərkəzi. Bəli, Çinar Park Biznes Mərkəzi. Əli Nağıyevin 850 milyon dollarlıq Çinar Park Biznes Mərkəzi. 850 milyon dolları Azərbaycan puluna vursaq, hesaplasaq hardasa 1 milyard 500 1 milyard 550 min manat məsəl üçün plus minus pul eləyir. Vurun 1.70-dən görün neçə milyard pul eləyir. Ölkənin başçısı, rəhbəri İlham Əliyev zaten öz funksiyalarını idarə etmir, yoxdur. Doğrudan yoxdur. Bəs Mehriban xanım Əliyeva, siz hara baxırsınız? Məgər bu tipli məmurların buynuzlarının yekəlib irilməsinə siz mi şərait yaradırsınız? Hörmətli birinci xanım, ha? Yoxsa necə? Mərkəzin 11 binası var. Çinar Park biznes mərkəzinin 11 binası var. Bu binalardan 5-i yaşayış binasıdır. Hamısı iri buynuzlu məmurlar, qohum-əqraba vəsairələri, özləri. Digər altısı isə ofisləri, belə deyək də, altısı isə ofislərindir. 11 binanın 5 özlərinin, altısı isə ofislərə icarəyə verilibdir. Müxtəlif obyektlərin, belə deyək də, həmən o altı icarəsindədir. Şirkətlərin, nələrin, nələrin, nələrin. Mərkəzin mindən artıq avtomobil üçün nəzərdə tutulan 5 təbəqəli yeraltı qarajı var. 5 mərtəbəli. 5 mərtəbəli mindən artıq yeraltı qarajı var. İndi isə videonu qoyuram, buyurun baxın. Ölkənin başında dayananlar, mən İlham Əliyevi saymıram, Mirban Əliyevayı səsləndirəm. Ümid edirəm ki, bütün bunlara bir son qoyacaqsan. Axı sən hər şeyə qadirsən. İndi isə videonu izləyin. Əli Nağıyevin 85 milyon dollarlıq Çınar Park Biznes Mərkəzi. Pastevədə qalın. Bura çox maraqlıdır.